Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər və abituriyentlər. Biz sizinlə DİM topludan alqoritm mövzusunun 70-ə qədər suallarının izahını vermişdik. Bu gün isə 70-dən sonra müəyyən hissəsinin izahını vermək istəyirəm. Başlayaq 71-ci sual nümunəsi ilə. Deyir, alqoritmin icrası nəticəsində riyaziyyat sözü neçə dəfə çıxışa verirlər. Deməli, bizə bir alqoritm verilibdir. Sadəcə olaraq dövrlərin sayını tapmaqla biz riyaziyyat sözünün neçə dəfə çap olunduğunu bilərik. Sonda isə amma bir dəfə də riyaziyyat sözü çap olunubdur. Baxsaq, deməli, alqoritmin quruluşuna nəzər yetirək. Burada biz həll qoluna doğru nə zaman istiqamət alırıq? Deməli, A kiçikdir B olanda, düzdürmü? A-nın başlanğıc qiyməti verilibdir. Yazıram 28 minus 2x. Dövrlərin sayını tapmaq üçün görüm neçə dəfə 28-dən 2 çıxılır. Kiçikdir. B-nin başlanğıc qiyməti 6-dır. 6 plus 5x. Həll eləsək bərabərsizliyi olacaq. Mənfi 7x kiçikdir. Mənfi 22. Düzdürmü? Və bilirik ki, hər iki tərəf mənfi olanda işarə dəyişir. Olur x böyükdür. 3 tam səhv etmirəmsə %14 düşər. 3 tam %14. Yəni tam düşmür. Yuvarlaq şəklində dedik. X-in 3 tam %14-dən böyük tam qiyməti 4-dür. Deməli, bu hissə dövrün gövdəsi 4 dəfə icra olunur və 4 dəfə riyaziyyat sözü çap olunur. Və sonda da bir dəfə riyaziyyat sözü çap olunur. Cavabımız olur 5 dəfə. 72-ci sual nümunəsi. Baxsaq, girişə 4 ədəd daxil edilərsə, alqoritm fraqmentinin yerinə yetirilməsi nəticəsində alınan qiyməti müəyyən edin. Deməli, n-in başlanğıc qiyməti verilibdir 4 yazdıq. S-in də qiyməti bəllidir. Deməli, biz nə zaman yox qolun yerinə yetirməliyik? N kiçikdir S olanda. Və baxsaq, S-i vuracam N-ə və hər dəfə də N 3 dəfə artır. Dövrün sayı çox güman ki, çox getməz. Olacaq nə? 4. 3-ü vururam N-ə. Olur 12. Gedib şərti yoxlayıram. 12 böyük bərabərdirmi 4-dən? Deyirəm ki, hə. Və S-i təzədən vuracam N-ə. Olacaq nə? 12-yə vururam, eləyir 48 və N-i də 3-ə vururam, eləyir 36. Və şərt artıq ödənməyəcək. Çünki N-in qiyməti, belə deyək də, 36-dır, S isə 48-dir. 36 48-dən böyük deyil. Yox qolunda isə K-nın son dəyəri nə olacaqdır? 48-dən çıxırıq 36-sının, eləyir 12. Cavabımız olur 12. 73-cü sual nümunəsi. Alqoritm icrası zamanı A dəyişəni üçün 13 ədədə daxil edilərsə, I dəyişəninin qiyməti neçə olar? Baxaq. Deməli, A-nın qiyməti bəllidir. Biz I-nin dəyərini tapmalıyıq. A-nın qiymətini yazıram bura 13. Deməli, baxın, A böyükdür 1 olanda hə, qol icra olunur. Biz nə zaman dövrdən çıxarıq? A kiçik bərabərdir 1 olanda. Gedim dövrünün sayını tapım. Yəni, qiyməti qoyuram yerinə. 13 kiçikdir. Üzr istəyirəm, minus 2 x kiçik bərabərdir 1 kimi yazdım. Düzdürmü? Bizdə burada tapsaq, mənfi 2 qız kiçik bərabərdir mənfi 12, x da böyük bərabərdir 6, x bərabərdir 6. Deməli, dövrümün burada gövdəsi 6 dəfə icra olunur. Və o zaman A-nın biz gəlin qiymətinin, son qiymətini tapaq. A-nın qiyməti, iç qiyməti 13 idi. 13-dən çıxacam. 2-ni vuracam 6-ya. Çünki 6 dəfə biz 13-dən 2 çıxmışıq. Neçə olur? 1 olur. A-nın qiymətini tapdım. Və S isə 6 dəfə 1 artır. Yəni olur 6. Əla. Gedək indi burada biz yox qoluna doğru getsə, deyir A bərabərdirmi 1? Deyirəm ki, onsuz da sonu biz 1 aldıq da. 1 1-ə bərabərdir. Deyirəm bəli. Və I bərabərdir. I-nin başlanğıc qiymətini mütləq baxmalıyıq. 1 plus S vuraq 2. S-imiz 6 idi. Vururam 2-yə eləyir 12 və 13 qiyməti çap olur. Cavabımız olur 13.
74-cü sual nümunəsi. Alqoritmin icrasından sonra nəticə 7 olarsa, x dəyişəninin ilkin qiymətini müəyyən edin. Bir xəttli alqoritmdir. Bu alqoritmin ən gözəl həll edilmə metodikası ştrix üsuludur. Çünki bura rahat görmək olur ki, hansı qiymətin yerinə hansı ifadəni qoyuruq. Gedək ştrixləyək. Bu olsun x2 ştrix bərabərdir x' plus 10. Niyə bunu 2 ştrix yazdım? Çünki burada x yeni bir qiymət alır. Yəni x-in iç qiymətinin üzərinə 10 gəlib yeni bir dəyər almışam. O yüzden y' bərabərdir x2' bölək 2, y2' bərabərdir x2' plus y', x qiyməti 7-dir. Bura yazım 7 olur y2' minus x2'. Əla. İndi 7 bərabərdir. Açıq yazacağım. Y2'imin yerinə bu qiyməti qoya bilərəmmi rahat? Qoyaq. Olur nə? X2' plus y' minus x2'. Əla. Bunlar rahat burada ixtisar gedir. 7 nəyə bərabər olur? Y'. Düzdürmü? İndi y' də bir dəyərə sahibdir burada. Gedib yerinə qoyuram. 7 bərabərdir. x2' bölək 2. X' nəyə bərabər oldu? 14'ə bərabər oldu. Aparıb yerinə qoyuram. 14 bərabərdir. X' plus nə? 10'a. X' də bərabərdir 4'ə. Deməli, bizim x-in iç qiyməti 4 olub. 75'ə baxaq. Deməli, bizdə bir dənə yenə də alqoritm verilibdir. Sadəcə olaraq qiyməti tapmalıyıq da, bax. Baxsaq biz, baxın, yenə deyirəm, hər zaman bu hə və yox qoluna mütləq diqqətlə baxmalıyıq. Çünki bəzən yerləri dəyişik ola bilər. Nə zaman biz hə qoluna doğru gedəcəyik? A böyükdür B olanda, düzdürmü? Yəni, A-nın başlanğıc qiyməti 15'dir. Gedirəm, yazıram 15 plus 4x böyükdür. B-nin də qiymətini yerinə qoyacağım. 22 plus 2x. Əla. Bərabərsizliyi həll eləyək. Olacaq 2x böyükdür 7. X də böyükdür 3,5. X də bərabərdir 4'ə. Əla. Deməli, yox qolu 4 dəfə icra olunur. Gedib indi dövrümün sayı bəllidir, bəllidir. Yerinə qoyub ifadəni tapacağım. A-nın başlanğıc qiyməti nə idi? 15 idi. Yazıram bura 15 plus 4'ü vururam 4'ə dövr sayına. Necə yer? 16. Cavabını elədim 31. A-nın son dəyəri 31'dir. B-ni tapaq. B-nin başlanğıc qiyməti 22'dir. Yazıram 22. 2'ni vururam 4'ə. Plus 8. Necə yer? 30 yermi? Bəli. Deməli, B-nin son dəyəri 30'dur. D bərabərdir. 31'dən çıxıram 30'un qalır 1. Deməli, D-nin son qiyməti 1'dir və 1 də çıxışa gedir. 76-cı sual nümunəsinə baxaq. N-in ilkin qiyməti 6 olarsa, alqoritmin icrası nəticəsində B dəyişəninin son qiymətini müəyyən edin. Baxaq. Deməli, N-in qiyməti 6'dır. Yazıram 6. A bərabərdir 1, B də bərabərdir 1. Biz nə zaman dövrdən çıxarıq? Biz nə zaman dövrdən çıxarıq? A böyük bərabərdir N olanda. Düzdürmü? İndi baxsam bu alqoritmdə indi bir dəyişiklik yoxdur. Ancaq və ancaq A-da dəyişiklik var. A-nın başlanğıc qiyməti də 1'dir. Düzdürmü? Yazıram 1 plus x. X baxın burada, yəni 1'i vururam x-a, x eləyir də. Böyük bərabərdir nə? 6. X nəyə bərabərdir buradan? 5'ə bərabərdir. Yəni dövrün bu hissəsi 5 dəfə icra olunacaqdır. Və hər dəfə bir vahid artır. Yəni A 1'i alır, 2'ni alır, 3'ü alır, 4'ü alır, 5'i alır da, düzdürmü? 5 dəfə bura dövr gedir. Düzdürmü? Və hər dəfə də 1'yə vurulur. Yəni 1 vuraq 2, vuraq 3, vuraq 4, vuraq 5. Bu da bərabərdir 120. Və qısa və konkret bu mənə 5 faktoriyalı verir. 120 olur. 77-ci sual nümunəsi. Bir budaqlanma alqoritmidir bunu. Deməli, sadəcə olaraq bizə hansı qolun icra olunacağı lazımdır. A 5'dir, B 4'dür. Baxsaq buradan 5 4'ə bərabər deyil. 5 4'dən kiçik deyil. Biz bu qolu icra edəcəyik. 5 böyükdür 4'dən, bəli, və 5'dən 4'ünü çıxırıq. Nəticəmiz olur 1.
78-ci sual nümunəsi. Yenə də bir xətt alqoritm verilibdir. Bayaqki üsulla həll eləyəcəyik bunu və ştrix üsulu ilə x-in son qiyməti bəllidir. Biz burada artıq y-in qiymətini tapacağıq. Əla. Gedək, axtaraq tapaq. Demək, x ştrix bərabərdir y ştrix plus 105. X 2 ştrix bərabərdir x ştrix bölək 2. X 3 ştrix 2x 2 ştrix plus 103. 4 iştirik. X 3 iştirik. 108. İndi mən burada yazıram. Buradan açıq yazaq. 15 bərabərdir. X 3 iştirik. 108. Baxın. X 3 iştirikin yerinə aparıb bu ifadəni qoyuram. Yəni 15 bərabərdir. X 2 iştirik. 103. 108. Əla. İndi x2 iştiriximi tapmaqdır məqsəd. Gedib yerinə bax bu ifadəni qoyuram. 15 bərabərdir. X iştirix bölək 2 plus 11. Mən buradan hər tərəfi 2-yə vursam, rahat qurtulaq məxrəcdən. Olacaq nə? 30 bərabərdir. X ştrix plus 22. X ştrixim nəyə bərabərdir? 8-ə bərabərdir. Düzdürmü? Mən tapdım x ştriximi. Aparıram yerinə qoyuram. 8 bərabərdir. Y ştrix plus 5. Y ştrixim nəyə bərabərdir? 3-ə. 3-ə bərabər olur. 3-ə bərabər olur. Belə. 79-cu sual nümunəsindən baxaq, görək. Deməli, əgər x və bərabərdir 2, y 4 olarsa, y-in qiyməti necə olar? Baxsaq, bu alqoritmin yazılışına, bu alqoritm ümumiyyətlə yer dəyişmə alqoritmidir. Sadəcə olaraq bu yer dəyişmə alqoritmində bizə bir dənə köməkçi bir dəyişən çıxır meydana. Biz həmin köməkçi dəyişən vasitəsilə x və y dəyərlərinin yerini dəyişirik. Gəlin yoxlayaq. Baxın, buna səhv etmirəmsə, eyni zamanda spam alqoritmi deyirdilər, yəni belə. A bərabərdir. A bərabərdir. X-in qiymətini qoyuram yerinə. Olur nə? 2. X bərabərdir isə Y-in qiymətini alır. Yəni 4-dür. Düzdürmü? Y bərabərdir. A-nın qiymətini alır. A-nın qiyməti nə idi? 2. Doğrudan da X əvvəl 2 idi, 4 oldu. Y 4 idi, 2 oldu. Və Y-in son qiymətini istəyir deyə 2 olur. 80-ci sual nümunəsi x bərabərdir 7, y bərabər 4 olarsa, alqoritm fraqmentinin icrası nəticəsində s-in qiymətini tapaq. Sadə bir budaqlanma alqoritmidir. Şərt ödənsə həni, ödənməsə yoxu icra etməliyik. X kiçikdir y-dən, 7 kiçikdir 4-dən deyirəm yox və sadəcə olaraq yox qolunu icra edirəm. 7-nin üstünə 4 gədirəm, eləyir 11. Və salam. 80-ci sual nümunəsi ilə davam edək. Çox rahat bir sual idi. Deməli, baxsaq görək burada nə istəyir. Deməli, yenə də eyni strukturlu bir alqoritmdir. A 4-dür, B 4-dür. 4 4-dən böyükdür, yox. Və 4 4-dən böyük olmadığına görə biz yox qolunu icra edəcəyik. A-nın qiymətini vururuq B-yə. Yəni 16 çapa gedir. Cavabımız olur 16. 82-ci sual nümunəsi, deməli, alqoritmin fraqmenti nəticəsində tapmalıyıq. Bizdən x istəyir, düzdürmü? Baxsaq, A, B, C dəyərləri var. Bu alqoritmə baxsaq, ümumiyyətlə, bu alqoritmin təyinatını oxumağa çalışaq. Nəyə görə? Çünki burada x sanki bir köməkçi dəyişəndir. Çıxıb meydana. Bu verilmiş 3 dəyərlərdən görək bu hansı dəyəri almağa çalışır. Baxıram, A böyükdür B-dən. Deyirəm ki, yox. Yox deyirəm, x gedir B-nin qiymətini alır. B-nin qiyməti 3 idi, aldıq. X-in qiyməti oldu 3. Gedib bu şərti yoxlayıram. X böyükdür C-dən. 3 böyükdür 4-dən. Deyirəm ki, yox. X gedir 4-ü alır. Düzdürmü? Və axırda 4 çapa gedir. Və mən 2, 3, 4-ü daxil eləmişdim. 4-ü çapa verdim. Bu alqoritm daxil edilmiş 3 ədəddən ən böyüyünü tapan bir alqoritmdir. Yəni təyinatı bu iş görür. 83-cü sual nümunəsinə baxaq. Deməli, alqoritm fraqmentinin icrası nəticəsində M dəyişəninin qiymətini müəyyən edin. Müəyyən edək.
Baxsaq nə baş verir? Deməli, hər qoluna biz nə zaman gedirik? Baxın, bu M böyük bərabərdir. S-də biz həni icra eləməliyik. Neyniyəcəyik? M-in başlanğıc qiyməti 1-dir. Və tapaq. Gedək yerinə qoyaq. Sadəcə ifadələri yerinə qoyub tapırıq. M bərabərdir 1 plus 2x böyük bərabərdir. S-in başlanğıc qiyməti 6-dır. Plus x. Rahat tapa bilərik biz buradan. X böyük bərabərdir 5. X də bərabərdir 5. Əla, tapdıq. Deməli, dövrümün sayı 5-dir. Gedib yerinə qoyuram. 1 plus 2 kərə 5-in 10. Düzdürmü? Eğir 11. S bərabərdir 6 plus 1 kərə 5-in 5 bərabərdir 11. M 11-dir. S də 11-dir. 121. Bunların hasılı bizə 121-i verir. 121 çapa gedir. 84-cü sual nümunəsi ilə davam edək. Alqoritm fraqmentində dövrlərin sayı müəyyən edin. Aha, burada artıq dövrün sayını istəyir. Baxsaq, biz nə zaman yox qoluna gedərik? Yox qolunu tapmaq önəmlidir. Çünki bizim işimizi çox asanlaşdırır. I böyükdür 5 olanda biz yox qoluna doğru gedərik, düzdürmü? Gedib başlanğıc qiymətin, baxın, unutmayaq bunu. 2 plus x böyükdür 5-dən. X da böyükdür nədən? 3-dən. X-in də 3-dən böyük qiyməti 4-dür. Deməli, bizdə cavabımız olacaq 4. Əla. 85-ci sual nümunəsi. Yenə də bir xətt alqoritm verilibdir. Son dəyər verilibdir. Başlanğıc dəyər istəyir. Ən rahatı bayaq dedik. Ştrix üsuludur. Ştrixləyək. Y ştrix bərabərdir. X ştrix minus 9. Baxın, x artıq yeni bir dəyər alır. Mən ona görə bunu x 2 ştrix yazıram. Y-də bir dəyişiklik yoxdur deyə y ştrix 115 yazıram. İndi 49-u yazıram ki, 49 bərabərdir. Baxın, x 2 ştrixi qoymuşam yerinə, bir də y ştrixi qoymuşam, 49 almışam, düzdürmü? İndi mən burada yazacağım açıq. Çünki bəzən bu hissələr çaşdırıcı ola bilir. 104, düzdürmü? Yerinə qoyuram. 49 bərabərdir. Olur nə? Y ştrix plus 15 plus y ştrix plus 4. Sadəcə olaraq apardım. Baxın, y ştrixin yerinə bu qiyməti qoydum. 49 bərabərdir. 2 dənə y ştrix plus 19. İndi mən bunu sadələşdirirsəm, y ştriximi nə alacağım? Keçəcək bu tərəfə, olacaq 30. Böləcəm 2-yə. Y ştrixim bərabər olur 15. Əla. Deməli, mən 15 almışam. 15 bərabərdir x ştrix minus 9. X ştrixim də bərabərdir 24-də. Məndən nəyə soruşurdu? X dəyişəni neçə olmuşdur? 24 olmuşdur. Belə. 86-cı sual nümunəsinə baxaq. Alqoritmin icrası nəticəsində S dəyişəninin hansı qiyməti çap olunar? Baxsaq, deməli, bizdə N-in də başlanğıc qiymətini verilibdir 10, onu yazıram. Və burada hər dəfə gəlin dövrün sayını tapaq, Ondan sonra işimizi rahatlaşdıraq. Biz nə zaman yox qoluna doğru gedəcəyik? N böyük bərabərdir M olanda, düzdürmü? N-i tapmaq istəyirəm. N-in başlanğıc qiyməti verilibdir 10. Yazıram 10 plus 3x, 3x yazaq bunu. Böyük bərabərdir. M-də bir dəyişiklik yoxdur, 20. Olur nə? 3x böyük bərabərdir 10. X da 3-dan nə qədərsə 3, 3, 3 və s. gedir. Mən də x-i nə götürürəm? 4. Düzdürmü? 4 götürürəm də. Belə. Deməli, mənim dövrümün sayı 4-dür. Əla, tapdım. S-in başlanğıc qiyməti belə deyək də nədir? 0-dır. Mən bunu müəllimlərə ədədi silsiyinə gedə bilərəm. Onsuz da hər dəfə görürəm ki, yəni böyük dövrlər veriləndə ədədi silsiyinə getmək daha rahatdır. Nəyə görə? Çünki bəzən ola bilər ki, dövrün sayı 4-dən çox ola bilər. Yəni ədədi silsilədə artıq mənim başlanğıc həddim var. Yəni S bərabərdir, yazım. S bərabərdir 2A1 plus D N minus 1 bölək 2 vuraq N üstürü ilə mən burada rahat
tapa bilərəm. Yəni problem deyil. Ə, ədədi silsilə düsturu ilə rahat tapa bilərəm. Sadəcə burada dövrün gövdəsi azdır. Yəni məndə hər dəfə S-in başlanğıc qiyməti 0 idi. Mən 0 yazmağa ehtiyac duymuram. Nə idi bu? 10 idi, düzdürmü? Hər dəfə də S-in qiymətini artırır da, düzdürmü? Olur nə? 10 olur, sonra 13 olur, sonra neçə olur? Olur nə? 16 plus 19. Yəni mənim dövrümün bu 4 dəfə icra olunur deyə mən bu qiymətləri toplamış oluram. Yenə deyirəm, düzdür. Bunu ədədi sizin çox rahat gedə bilərəm. Yəni problem deyil. Sadəcə olaraq indi burada dövrün sayı azdır deyə rahat bu ədədlərin cəmi bizə S-in son qiymətini verir. Demək 23, 23-ün üstünə də biz nə gəlirik? 35, bu da eləyir 58. Cavabımız olur 58. 87-ci sual nümunəsi. Deməli, alqoritmin icrası nəticəsində S dəyişəninin hansı qiyməti çap olunur? Yenə də bizə bir dənə alqoritm verir. Bunu elə ədədi silsilən bəlkə gedək. Baxaq. Deməli, biz nə zaman yox qoluna gedərik? S böyük bərabərdir 100 olanda. Düzdürmü? Yox qoluna doğru gedəcəyik. S-in başlanğıc qiyməti 0-dır. Baxın, B hər zaman 25 vahid artır. Çünki B-də bir dəyişiklik yoxdur. Mən bunu, yəni S-in qiymətinə, S-in qiymətin başlanğıc qiymətinə də A-la, yəni olur nə? 7 plus, 7 plus, yaza bilərəmmi ki 25x, düzdürmü? Böyük bərabərdir 100. Sadəcə olaraq, baxın, yenə də açıq yazmağa çalışacağım. Burada 7 plus 25-dir. Sonra hər dəfə 25 vahid artır. Yəni mən bunu ədədi silsilə gedim. Çünki mənim burada e, silsilə fərqim 25-dir. Mən burada dövrün sayını rahat tapım. Olacaq nə? 25x böyük bərabərdir 93, düzdürmü? Bu da x da böyük bərabərdir. Təxminən 3 tam nə qədərsə düşür də, düzdürmü? 3 tam nə qədərsə düşür. Yəni mənim nə olur? Dövrümün sayı 4 dəfə. 4 dəfə oldu. Əla. Mən gedim, bayaq dedim yazmadım, gəlin yazaq. Deməli, tapsaq. S bərabərdir. Mənim başlanğıc qiymətim nədir? Başlanğıc qiymətim 7-dir. Vururam 2-yə. Yəni bayaq düsturu yazdım, düzdürmü? Oldu 14 plus. Yəni söhbət 2A plus yazaq buradan. S bərabərdir. 2A 1 plus D n minus 1 bölək 2 vuraq n düsturu. İndi mənim burada baxın ədədi silsilə, baxın, vuruğum neçə idi? 25-dir, düzdürmü? Yazıram ki, bura 25, vuraq. Neçə dəfə dövr sayı tapmışdıq? 4. Vururam 3-ə. Çünki 4-dən çıxdım da biri. Oldu 3. Bölürəm 2-yə, vururam dövrünün sayına. Bununla bu rahat ixtisar gedir, bərabərdir. Deməli, 14 plus neçə edir bu? Belə yazaq ki, 75. Düzdürmü? 75 vuraq 2. Bu da eləyir deməli 89. 89 da vururam 2-yə. Bu da eləyir 178. Əla, 178. Sadəcə yəni dövrlərin sayı az olanda, bayaq topladım, toplama su ilə getmək olar. Amma yəni ədədi silsilə düsturunu biliriksə və dövrün sayını tapmışıqsa çox rahat bu düsturla gedə bilərik. Hər iki nüansa dedim, bir faydası inşallah toxunar. 88-ci sual nümunəsi ilə davam edək. Nə deyir bizdən? S dəyişəninin qiyməti çap olunar. Deməli, yenə də deyəsən eyni sual tipindəndir. Baxaq. Deməli, baxaq, nə baş verir? N-in nə zaman yox qoluna gedər? N böyük bərabərdir 30 olanda. Düzdürmü? Gedirəm mən buradan tapmağa çalışıram. S-in başlanğıc qiyməti nədir? Sıfırdır. Yazmırıq. Və n-lə cəmləmişik. N-im nədir? 10. Yazıram 10 plus 5x. Bilmirəm də neçə dəfə dövrü icra olunacaq. Düzdürmü? Böyük bərabərdir. 30 yazıram mı? Yazıram. Gəlin 5 x'imizi tapaq da buradan. Böyük bərabərdir 20, x də bərabərdir 4-ə.
Əla, tapdıq. Tapdıq. E, indi gedirik. E, mənim silsilə hər bir bir silsilə fərqim var. Ümumiyyətlə hər bir şey bəllidir. Gedib tapıram. S bərabərdir. 2 dənə A1. Mənim A1-im nə idi? Başlanğıc qiymətim nədir? 10-dur. Olur nə? 20 plus 20 plus 5 4 dəfə çap 4 minus 1 bölək 2 vuraq 2. Düzdürmü? Əla. İndi üzr istəyirəm bu 4 olmalıdır. Çünki dövrün sayı 4-dür. Bərabərdir. Deməli olur 20 üstə gələk 15 15 bölək 2 vuraq 4. Bərabərdir. 4 ilə 2-ni ixtisar eləyərəm. Bu nə eləyər? 35. 35 də 2-yə vururam. Eləyir nə? 70. Deməli mənim S-im nədir? 70-dir. 70-dir. İndi 70-i tapdım, amma bir dənə baxsaq, baxın. Burada S bərabərdir, S plus N istəyir. İndi mən N-i də tapmalıyam da, düzdürmü? N-in başlanğıc qiyməti nə idi? 10 idi. 10 plus 4 dəfə də icra olub da. 5-i də vururam 4-ə nə eləyir? 20. Bərabərdir 30 eləyirmi? Yəni burada isə 30 alıram. 70 plus 30 bərabərdir 100. Cavabımız olacaq 188-də. Əslində riyaziyyata inteqrasiya elədik. Ədədi səslər düsturu ilə. Davam eləyək. Alqoritmin icrası nəticəsində S dəyişəninin qiymətini müəyyən edin. Baxaq. Deməli, burada nə zaman yox qoluna gedərik? A böyük bərabərdir B olanda. S-in başlanğıc qiyməti var. A-nı da bir dənə bura 5 yazaq. Gözümüzdən qaçmasın. Nəyi soruşur? S-i soruşur. Biz deməli burada nə iş görəcəyik? Dövrün sayını tapmaq mütləqdir. Gəlin tapalım. A-nın qiyməti, başlanğıc qiyməti 5-dir. 5 plus 4x düzdürmü? Böyük bərabərdir. 5 19-dur. Minus x. Əla, tapdıq. Olur nə? 5x böyük bərabərdir. Keçirdən də bu tərəfə demək olacaqdır 14. Belə. İndi mənim bunu böləndə 2 tam nə qədərsə düşür də, düzdürmü? Mən isə, yəni x böyük bərabərdir. 2 tam nə qədərsə düşür, 5-də 4. Yəni mən bunu götürürəm 3. Tam qiymət. Olur 3. Dövrümün sayını tapdım 3. Əla. 3 tapdıq. İndi gedirik, yerinə qoyuruq, hesablayırıq. A bərabərdir. A-nın başlanğıc qiyməti 5 idi. 5 üstə gələr. 4 gələr 3-ün 12. Neçə eləyir? 17. A-nın qiyməti 17-dir. B bərabərdir. B-nin başlanğıc qiyməti 19 idi. 19-dan çıxıram 3-ün neçə qalır? 16. İndi S bərabərdir. 2-ni vuracam A-ya. Yəni bizə deməli 89-da 2-ni vuracam A-ya. S bərabər S-də bir dəyişiklik olmayıb ki, burada yox. Deməli olmayıbdı. A bərabər A-nın qiyməti nə idi? Başlanğıcda 5 idi. Deməli vurduq 17. Neçə eləyir? Sadəcə olaraq indi burada bir dənə nüans var. Biz neçə dəfə vurmalıyıq da, hər dəfə bir şey var. Yəni gözümüzdən o qaçmasın. Çünki S dövrün gövdəsindədir. Yəni mən 4 dəfə üzr istəyirəm, 3 dəfə dövrümün sayını tapdım. S bərabərdir. A-nın birinci qiyməti nə olacaqdır? A-nın qiymətlərini tapıram. Çünki dövrün gövdəsindədir. A bərabərdir. A-nın birinci qiyməti nə olacaqdır? 9. Düzdürmü? 9-u vuracam 2-yə. Yəni olacaq bu nə? 18. Plus. Yenidən A-nın qiyməti 9 idi. 9-un üstünə 4 gələcəm. Çünki 3 dəfə mən burada icra etmişəm. Heç buna ehtiyac yoxdur. Bunlara ehtiyac yoxdur. 9-un üstünə 4 gəlirəm. Nə eləyir? 13. Sadəcə 3 dəfə bunu icra etməliyəm. Heç B-yə də ehtiyac yoxdur burada. Yəni hesabda söhbət gedir. 9-un üstünə 4 gəlirəm, eləyir 13. 13-ü vuracam nəyə? S-in başlanğıc qiyməti burada artıq 18-dir. Olacaq nə? 26. Plus, düzdürmü? 13-ün üstünə nə gələcəm? 4 gələcəm, eləyəcək 17. 17-ni vuracam nəyə? 2-yə, eləyəcək 34. Düzdürmü? İndi bunların cəmini tapsaq,
Bu mənə neçəni verir? 50, 60, 60-ın üstünə də 18, 78 cavabımız olur. Burada sadəcə olaraq baxın, bu is hər dəfə yəni icra olunur. Birbaşa getmək mümkün olmadı. Çünki dövrün, belə deyək də, dövrün daxilindədir. 90-cı sual nümunəsi ilə davam edirəm. Deyir ki, B-də verilmiş y funksiyasının qiymətinin hesablanmasına əsasən alqoritm blok sxemi qurulan zaman ən azı neçə şərt blokundan istifadə olunar. Aha, bunun ümumiyyətlə iki həlli var. Biri ədədi sistemdir, ədəd oxu idi. Biri isə blok sxemdir. Amma bu mənim şəxsi bir fikrimdir. Mən blok sxemin çəkilməsinin tərəfdarıyam. Nəyə görə? Çünki bir informatika müəllimi olaraq biz onu bilməliyik ki, yəni hansı istiqamətdə nə baş verir. Gəlin mən bunun açıq şəkildə blok sxemin qurum izah edeyim. Baxaq. Hər dəfə də düşən tiplərdəndir. Sadəcə olaraq, yəni avtomatik olaraq bir dənəsini başa düşəndən sonra o blok sxemi onsuz da beynimizdə biz onu vizual olaraq formalaşdıra bilirik. Deməli, baxaq görək nə baş verib deyir. Gedirəm, şərtimi verdik də qururam. Deməli, bir dənə y dəyişəni daxil eləməliyəm və məndə şərt qoyubdur. Deyir ki, şərt qoyubdur. Deyir ki, sənin x böyükdür, x böyükdür 5 qiymətində hər qolunu icra eləyəcəkdir. Yəni, hər qolunu. Mənim bu şərtlərimdə hansı proses baş verəcəkdir? Yəni, y bərabərdir, x kvadratı plus a icra olunmalıdır. Düzdürmü? X-in yəni 5-dən böyük qiymətləri hansılardır? 6-dır, 7-dir, 8-dir və s. Yəni, müsbət sonsuzluğa doğru gedirəm. Yox qoluna hansı qiymətləri qalır? Yox qoluna 5, 4, 3, 2, 1, yəni bir də mənfi sonsuzluğa doğru, düzdürmü? Gedirəm, növbəti şərtimə baxıram. Növbəti şərtimə baxıram. Bir dəqiqə. Şərtə baxaq. Deməli, bu şərtdə nə baş verir? X kiçikdir 1. İndi mənim x kiçikdir 1-də hər qolumda hansı proseslər olar? Hər qolumda hansı proseslər olar? Yəni, hansı ifadəni yerinə yetirərəm? Y bərabərdir, x kubu plus 3a-nı. Düzdürmü? X-ımın hansı qiymətləri hər qolunu ödəyər? Yəni, birdən kiçik qiymətlərə gedir təbii ki də söhbət 0, -1, -2, yəni ki, bir də mənfi sonsuzluğa qədər. Düzdürmü? Yox, qolunda hansı, yoxu da yazaq. Yox, qolunda hansı dəyərlərim qalır? Yəni, söhbət burada, məsələn, 3, 2, 1, 0, -1. Yox, qolunda hansıları qalır? 1 qalır. Yəni 5-dən 1-ə kimi söhbət bunlardan gedir. Ha, yəni ki, bax bayaq yazdıqlarımdan gedir buradan. Hansılar qalır? 5, 4, 3, 2, 1. Düzdürmü? Yox qolunda, yəni əlimdə qalan qiymətlərdə hər qolunda 0 və mənfi sonsuzluq getdi hamısı. Amma bu, bax, bunlar mənim əlimdə qalanlardır. Yəni 5, 4, 3, 2, 1 mənim əlimdə qalanlardır. Düzdürmü? İndi gedirəm. E, növbəti şərti görüm. Qurmağa ehtiyac varmı? Növbəti şərtimdə 5, 4, 3, 2, 1 bu şərti ödəyirmi? Baxsan bu şərti ödəmir. Səbəb nədir? Səbəb odur ki, axı mənim əlimdə qalan o qiymət 1, x-in bir qiyməti, bir kiçik bir deyil axı birdən. Deməli, mən məcburam ki, üçüncü şərtdə, yəni ki, e, yazam ora. Niyə görə? Çünki əlimdə qalan o 1 bu şərti ödəmədi. Məcburam ki, artıq bu üçüncü şərti də mən bura yazam ki, çünki mənim əlimdə bir dənə 1 artıq qalır. Digərləri hamısı ödəyir bu şərti. Ona görə də burada 3 şərt blokundan istifadə olunur. Belə. Sonra 91-ci sual nümunəsi ilə. Deməli, verilmiş y funksiyasının qiymətinin hesablanmasına əsasən alqoritmin blok sistemi qurulan zaman ən azı neçə şərt blokundan istifadə olunur. Yenə də bunun mən çəkim blok sxemi.
Görək burada necə olacaq. Çəkək. Deməli, bir dənə y dəyişəni daxil edirik. Daxil edirik. Gedək şərtimizi. Birinci şərtim nədir? Deyir ki, sənin əgər x-in ondan böyükdürsə, x böyükdürsə ondan hər qolunu icra elə. Hər qolunda nəyi icra eləyəsiyəm, onu yazmalıyam. Düzdürmü? Y bərabərdir. X kubu plus 5-i mən yazmalıyam. Mən x-imin hansı dəyərlərində hər qolu icra olunur? 11-dir, 12-dir. Yəni müsbət sonsuzluq. Buradan müsbət sonsuzluğa qədər. Yox qoyma. Nə qalır? Yoxa. 10 qalır. 9 qalır. 8, 7, 6, 5 və s. Düzdürmü? İndi gedirəm, yox qolumun şərtini ödəyirəm. X, X belə deyək də, kiçikdir birdən. Birdən. Hər qolumda olan qiymətləri yazacağam. Nə zaman hər qolum icra olunar? X-in birdən kiçik qiymətlərində, yəni y bərabərdir, x-in üstü 4 plus 7 icra olunur. 0, -1, yəni ki, mənfi sonsuzluq, düzdürmü? Mənfi sonsuzluq. İndi gedib növbəti şərtimə baxıram. Mənim, yəni, baxın, açıq yazacağım. 4, 3, 2, 1 də mənfi sonsuzluq, 0 mənfi sonsuzluq. Yəni yerdə qalan qiymətlər, yəni 0 və mənfi sonsuzluq məndə hamısı burada icra olunur. Əlimdə nə qaldı? Əlimdə nə qaldı mənim? Ondan ta ki 1-ə qədər olan qiymətlər. Düzdürmü? İndi mənim əlimdə qalan, yəni 1-dən 10-a kimi olan qiymətlər bu şərti ödəyirmi? 1 böyük bərabərdirmi 1-dən? Deyirəm, bəli. 2 böyük bərabərdirmi 1-dən? Hamısı ödəyir. Yəni 10 da kiçik bərabərdirmi ondan? Daha mənim əlimdə qalan hansı ki 1-dən 10-a qədər olan dəyərlər bu şərti ödəyir deyə mən bu üçüncü şərti qurmuram. Deməli, mənim ümumi 2 dənə 2 dənə şərt blokuna ehtiyacım var idi. Bir bu idi, bir də bu idi. Yəni artıq bunu qurmağa ehtiyacım yoxdur. Çünki əlimdə qalan o qiymətlər bu şərti ödəyir. Bax belə. Burada cavabımız oldu 2. 92-ci sual nümunəsi ilə davam edirəm. Deməli, blok sxem şəklində təsvir olunmuş alqoritm fraqmentinin icrası zamanı yerinə yetirilmiş dövrlərin sayını müəyyən edin. Deməli, dövr sayıdır. Baxaq görək dövr sayında nə baş veribdir. Baxsaq. Deməli, biz nə zaman hər qolunu icra edəcəyik? İdə hər dəfədə 2 vahid artır. Düzdürmü? Əla. Nə edirik? Dövrlərimizin sayını tapmaq üçün biz ilk kiçik bərabərdir 43 olanda biz hər qolunu icra edirik. Biz nə zaman dövrdən çıxarıq? Böyükdür 43 olanda. Düzdürmü? İndi baxıram ki, mənim im hər zaman, baxın, bu hissədə 2 vahid artıbdır. İ'nin başlanğıc qiyməti nədir? 10 plus 2x, düzdürmü? Böyükdür 43. 2x böyükdür. Neçədir eləyir bu? 33. X da böyükdür. 16 tam onda 5. X də bərabərdir 17. Cavabımız olacaq 17. Yəni mənim dövrümün sayı 17 olmuş olur. 93-cü sual nümunəsi ilə davam edik. Blok sxem verilibdir. Dövrlərin ümumi sayını tapmalıyıq. Dövrlərin ümumi sayını tapmalıyıq. Deməli, biz burada bizim ilk öncə görəcəyimiz iş buradakı dövrlərin sayını tapmaqdır. Sonra buradakı dövrlərin sayını tapmaqdır. Biz nə zaman yox qoluna doğru gedərik? Böyükdür 50 olanda, düzdürmü? Və mənim heç burada x-i falan hesablama ehtiyacım yoxdur. Mən sadəcə i-nin tapmalıyam ki, neçə dəfə dövr gedəcəm. I-nin başlanğıc qiyməti 7-dir. 7 plus 3x böyükdür 50-dən. 3x böyükdür 43-dən. Düzdürmü? X da böyükdür. Biz 43-ü böləcəyik 3-ə. Gəlin kalkulyatorla bölək.
Yəni mexaniki səhvlik ola bilər. 43 bölək 3 bərabərdir 14-dan onda 3. Düzdür? Mən bunu götürürəm. 14-dan onda 3. X də bərabərdir 15. Deməli, mənim burada 15 dövrüm var. Bu hissəni tapdım. İndi keçirəm bu hissəni tapmağa. Mən nə zaman yox qoluna gedirəm? J böyükdür 30 olanda. J'nin başlanğıc qiyməti verilibdir. 2-dir. 2 plus 4x böyükdür 30. Əla. 4x böyükdür 28. X da böyükdür 7. Düzdürmü? X-imin 7-dən böyük dəyəri hansıdır? 8-dir də. 15-in üstünə 8 gələcəm. Ümumi dövrlərin sayını tapırıq olur 23 dövr saymış oluruq. Deməli, belə. Məcburi digər qiymətləri hesablamağa ehtiyac yoxdur. Soyuşsa belə dövrlərin sayını tapandan sonra çox rahat tapmaq olur. Blok sxem şəklində verilmiş alqoritmin icrası zamanı yenə dövrlərin ümumi sayını tapmalıyıq. Tapaq. Belə. Deməli, biz baxmalıyıq ki, nə zaman yenə də yoxa doğru gedəcəyik. I böyük. Baxın, i kiçikdir 37-nin yox qolu. Yəni 37 artıq 30 kiçikdirmi 37-dən deyəndə deyəcəm yox da. Deməli artıq bu olur nə? I böyük bərabərdir 37. Düzdürmü? İndi mən də dövrlərin sayını tapmaq istəyirəm də. Yəni i'ləri gedib tapacağam. İ'nin başlanğıc qiyməti 11-dir. 11 plus 4x böyük bərabərdir 37. 4x böyük bərabərdir. 37-dən biz 11-in çıxacağıq. Olacaq 20 neçə 6. X da belə deyək də böyük bərabərdir. 6-dan nə qədərsə düşəcəkdir. Olacaqdır 7. Deməli, ümumi bu hissədə 7 dənə dövrüm var. Əla. Keçək buradan tapaq. J'nin nə zaman yox deyərik? J böyük bərabərdir 41 olanda. J'nin başlanğıc qiyməti 20-dir. 20 plus 5x böyük bərabərdir 41-dən. Düzdürmü? 5x böyük bərabərdir yazmadıq. Biz burada böyük bərabərdir 21. Böləndə biz x böyük bərabərdir 4-dan nə qədərsə düşür. Yəni 5-də 1 o da mənə bərabərdir 5-i verir. Deməli, burada 5 tapmışdıq. Burada da 7 tapdıq. Oldu 12 dövr. Ümumi 12 dövrümüz var. Əla. Baxaq 95-ci sual nümunəsinə. Deyir, alqoritmin girişinə ardıcılıq olaraq 37-98 ədədi daxil edilərsə, çıxışa alınan qiymətləri müəyyən edin. Biz sadəcə olaraq yerinə qoyub hesablayırıq. Bir problem yoxdur, amma hər yox qolu ilə. 37 böyükdürmü 98-dən? Deyirəm, yox. Və yox deyirəm deyə, mən yox qolunu icra edirəm də, düzdürmü? Mənim B-min qiyməti nədir? 98-dir. 98-i bölürəm 3-ə. 98 bölək 3 tam hissə götürəcəyik. Olacaq 32 tam nə qədərsə. Mən bunu götürürəm nə? 32. Bunu aldıq 32, əla. D bərabərdir, A-nı vuracam nəyə? 2-yə. A-mızın qiyməti nədir? 37-dir. 37-ni 2-yə vuracam, olacaq nə? 74. İndi mənə deyir ki, Y bərabərdir, Y bərabər. Bunların cəmini tap, yəni S ilə cəmini tapacağam. Olacaq nə? 106. İndi Y-nin son dəyəri nədir? 106. 106-nı mən A-ya bölünməsindən alınan qalığı götürürəm. A, baxın, burada heç bir zaman dəyişməyibdir. Deməli, mən nəyi götürəcəm? A-nın ilkin qiyməti nə idi? 37 idi. 106-nı bölək 37-yə. Deməli, 106 37-yə bölək 37 bərabərdir 2 dəfə düşür də, düzdürmü? Yəni mən 106-dan 106-dan çıxacağım neçəni? 74-ü ki, mən qalığı tapım da, düzdürmü? 2, bu da elə 32. Deməli, məndə qalır 32. Qalıq 32. Tam hissə 2 dəfə qalıq 32.
Cavabımız 32. Keçək 96-cı sual nümunəsi ilə davam edək. Deyir, alqoritmin icrası nəticəsində A və B dəyişəninin qiymətləri verilibdir. -14-lü və 28 olarsa, qiymətin alması üçün uyğun olaraq bu dəyişənlərin ilkin natural qiymətlərinin fərqini tapın. Deməli, tapaq. Deməli, mən son olaraq nə almalıyam? A, A. Yerinə diqqətlə yazaq. A-nı biz -14 almalıyıq. Baxın, A sonda alınıbdır. B isə nə olmalıdır? 28 olmalıdır. Çünki deyir ki, A və B dəyişənləri müvafiq olaraq. Sadəcə burada biz bunu nəzərə almalıyıq. Düzdürmü? B-nin burada son qiyməti gətirilib yerinə qoyub da. Yəni, baxın, sadəcə mən burada e, yazıram. -14 bərabərdir. Bilmirəm ki, A-nın hansı olubdur qiyməti. A minus. Baxın, B-nin son qiyməti hansı qiyməti? Yəni, bu alınmış bu 28 burada yerinə qoyulubdur. Minus nə olur? 28-i qoydum yerinə. Sadəcə B-nin qiymətini qoydum yerinə. İndi mən burada A-nın nə olur? 14 olurmu? A-nı tapdım 14. İndi söhbət hansı A-dan gedir? Söhbət hansı A-dan gedir? Yəni, baxın, bir daha deyirəm. Bu A-nı gəldim, yerinə qiymətlərin uyğun olaraq qoydum. Sadəcə A-nın qiymətini tapdım. Demək, A-nın başlanğıc qiyməti 14 imiş. A-nı tapdıq. A-da bir problem yoxdur. İndi mən burada 28 almışam. Yəni mənim bu 28'im gətirib bura son olaraq qoyduğum qiymətdir. 20. İndi mən bu 28'i burada almışam da, yəni düzdürmü? Yəni sonuç olaraq B bərabərdir, belə deyək də, 28 bərabərdir. B-ni bölmüşəm 4-ə, 28 almışam. Yəqin ki, bu hissəni bildik hardını almışam. Deməli, mən B-nin hansı ədədi böləndə biz 28 alırıq 4-ə bölündə. B bərabərdir. 28-i vura bilərəmmi 4-ə? Bu dedim 4 kərə 8-in 32, 112. 112. Əla. Deməli, bu 112 idi. İndi mən aparıb burada yerinə qoyuram. Burada necə yazaq? Düz səliqəli alınsın. Deməli, 112 vuraq. A-nın qiymətini onsuz da tapdım. Nə tapdım mən A-nın qiymətini? 14. Düzdürmü? Yazıram 14. B plus 2. İndi buradan 2 dəqiqə biz nə bu bərabərlik, bu bərabərdir. Biz niyə vuraq yazdıq? Deməli olur 112 bərabərdir 14B plus 28. Düzdürmü? İndi 14B bərabərdir 112-dən kalkulyatordan istifadə edək ki, daha dolğun alaq. Seçə bilərik. Deməli 112 minus 28 bərabərdir nə? 84. 84-ümüzü tapdıq. Düzdürmü? İndi B də bərabərdir 7. Əla. Qəşəng. İndi mən A-nın qiymətini olsa 14 tapmışdım. Bayaq çox rahat buradan tapa bildim. İndi mənə nə deyir? Deyir ki, bunların fərqini tapın. 14-dən çıxıram nəyi? 7-sin. Qalır 7. Biz düzmü tapdıq? 84'ü 14'e böləndə düzmü tapdıq? Yox. Biz nəsə problem elədik. Bir dəqiqə. 84 bölək 14. 6'ya üzr istəyirəm. 7 yazmışam. 6 çox üzr istəyirəm. Deməli B olur nə? 6. Biz 14'dən 6'sını çıxırıq. Olur nə? 8. Cavabımız olur 8. Bir daha baxaq. Bəli, problem yoxdur. 8. Üsülü sayın. Çox diqqətsizlik elədik. Deməli, alqoritmin icrası nəticəsində C dəyişəninin ala biləcəyi ən böyük qiyməti müəyyən edin. Deməli, baxaq. Biz necə tapa bilərik bunu? Ümumiyyətlə, baxsaq bu tiplərə, belə deyək də, Pythonda bu daha çox köməyimizə gəlir. Bu tiplərdə faiz qalığı bildirir. Amma belə bir nüans var ki,
bölünən bölən qismətdir də, amma buradakı ədəd bölünən böləndən kiçikdirsə, bölünənin özü qayıdır. Yəni, mənim burada ən maksimum ala biləcəyim ədəd 7 ola bilər. Çünki 7-nin mən 8-ə böləndə alacağım qalıq 7-dir. 8 qoysam 0 olur. Yəni, başqa qiymətlər olsam bu dəyərdən kiçik olur. Deməli, mən burada 7 nədir? Burada isə nə ola bilər? 11 ola bilər. Düzdürmü? Yəni 11-i 12-yə böləndə mənə 11-i qaytarır. Yəni plus 11. Bu da verir mənə 18. Sadəcə olaraq belə bir nüans var Pythonda. Bölünən böləndən kiçikdirsə, bölünənin özü belə deyək də bizə dəyər olaraq qayıdır. Mən də bura qoya biləcəyim ən böyük qiymət 8-ə qədər olan ədədlər içərisində 7-dir. Bura qədər qoya biləcəyim ən böyük ədəd isə 11-dir və bunların cəmi mənə 18-i vermiş olur. Keçək 98-ci sual nümunəsi ilə. Deyir, algoritmin icrası zamanı A dəyişəninin giriş qiymətləri üçün bu dəyərlər daxil edilərsə, nəticəni müəyyən edin. Deməli, biz burada eri soruşur, düzdürmü? Bəli, eri soruşur və hər zaman da bizdə şərtimizdə nəyə baxırıq? Şərtimizdə nəyə baxırıq? 24,9 və 25,1 aralığında olan ədədlərin müqayisəsini aparırıq. Gəlin, aparaq. Deməli, baxsaq bu verilmiş ədədlər içərisində 24 %88-dir də. Gedək bu şərti ödənirmi? Baxın, bu eləyir 24 %90. Belə baxsaq. İndi baxıram ki, 24 %88 axı 24,90-dan böyük deyil. Ona görə də mən bunu götürməyəcəm. Bunu xəttləyirəm. İndi gedirəm. Bir var 25,1, bir də var 25,10. Təbii ki, bu şərti ödəyir. Yəni, mən bu şərtim ödəyir. Nə ödəmirsə onu xəttləyəcəm. Sonra 24,98-dir. 24,98 bir daha yazıram. 24,98. Baxın, bu 24,90-dır. Ədəd oxuna nəzərən istiqamət deyirəm. Deməli, bu ədəd bu şərti ödəyir. Burada bir problem yoxdur. 25 onsuz da ödəyir. Burada bir problem yoxdur. 25,5 də ödəyir. 24,99. Deməli, baxın, 24,99 24,90-dan böyükdür. Bu da ödəyir. 24,97 də ödəyir. 25,4 də bu şərti ödəyəcəkdir. Çünki 25,10-dan kiçikdir. 25,19 artıq ödəməyəcəkdir. Çünki 25,19 25,10-dan böyükdür. Yəni biz bunu əgər sonuna 0 atıb bunları müqayisə eləsək, yəni bu nöqteyi nəzərdən deyirəm, belə bu da ödəməyəcəkdir. Bir də 25,7 də ödəyir. Deməli, neçə dənə erimizin başlanğıc qiyməti 1-dir. Onu da nəzərə alaq. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənəsi buradan ödəyir. Deməli, erin də başlanğıc qiymətini unutmuruq. Er də əvvəli 1-dir. Deməli, ümumi cavabımız 9 olmuş olur. Sadəcə bunlarda biz tamları müqayisə etməsini bacarmalıyıq. Sonra 99-cu sual nümunəsindən deməli verilibdir dəyişənin qiymətini. Təbii ki, artıq bu bizim hər birimizdə tanışdır. Bu əbobun tapılması alqoritmidir. Yəni artıq əzbər bir sual nümunəsidir ki, heç buna ehtiyac yoxdur. Yəni açıq da yazmaq olar, bir problem yoxdur. Yazarıq açıqda. Sadəcə bunu qısa və konkret bu əbobun tapılmasının belə deyək də alqoritmidir və 55 ilə 75-in ən böyük ortaq böləni təbii ki 5-dir. Amma gəlib bunu biz yerinə yetirsək, hər dəfə x-dan çıxacam nəyi, y-i nə zaman çıxacam, nə zaman çıxmayacam. Mənim x-im y-dən böyükdürmü? O zaman bəllidir ki, hələ ki bunlar bir-birinə bərabər deyil də. X böyükdür y-dən deyirəm ki, yox. Y bərabərdə y-dən çıxacam nəyi? 55-i.
75-dən 55-in çıxanda qalır 20. Bura yazıram 20. Gedirəm təzdən şərti yoxlamağa. Gedirəm. X y-ə bərabərdir, deyirəm ki, yox. X böyükdür y-dən. 55 böyükdürmü 20-dən? Deyirəm, hə. Və deyir ki, X-dan çıx y-in qiymətin. 55 idi, 55-dən çıxıram 20-ni, qalır nə? 35. Əla. Gedirəm təzədən şərti yoxlamağa. Hələ ki, bunlar bir-birinə bərabər deyil. Bir-birinə bərabər oluna kimi davam eləməliyəm. X böyükdürmü y-dən? Əlbəttə böyükdür. Yəni ki, 35 20-dən böyükdür. Və x-dan y-in çıxacam. X bərabərdir. 35-dən 20-ni çıxıram, qalır nə? 15. Təzədən qayıdıram. Hələ ki, bunlar bir-birinə bərabər deyil. X böyükdür y-dən. 15 böyükdür 20-dən deyirəm, yox. Y bərabərdir. Y-dən çıxıram x-dən. Y aldım 5. Əla. Gedirəm təzədən şərti yoxlamağa. X y-ə bərabərdir. Deyirəm ki, yox. X böyükdür y-dən. Deyirəm, hə. X bərabərdir. X-dan çıxıram y-in. Olur nə? 10. 10 bərabərdir 5-ə. Deyirəm, yox. X böyükdür 5-dən. Deyirəm ki, hə. X bərabərdir. X-dan çıxıram nəyi? Y-in. 10 idi. 5-i çıxıram, qalır 5-i. İndi 5 5-ə bərabərdirmi? Deyirəm, hə. Və çapa gedir. Deməli, qiymətimiz olur 5. Bu ümumiyyətlə, yəni bunu eləməyə ehtiyac yoxdur. Bizim zamanımızı aparır. Bu əbabın tapılması alqoritminə aiddir. İndi 100-cü sual nümunəsi ilə davam edək. Alqoritm fraqmentinin icrası nəticəsində A dəyişəninin qiymətini müəyyən edin. Deməli, baxsaq, biz burada nə zaman dövrdən çıxarıq? A kiçik bərabərdir B olanda dövrdən çıxarıq. Burada bizim ən görəcəyimiz iş, ən birinci, dövrlərin sayını tapmaqdır. Baxın, A-nın qiyməti verilibdir 45 minus X. Hər dəfə bir vahid azalır da, düzdürmü? Yəni 1x-a vururam, x kiçik bərabərdir. B neçədir? B-nin başlanğıc qiyməti 1-dir. Plus X. Düzdürmü? Hər dəfə də bir vahid artır. İndi mən buradan tapıram. Olur nə? 2 qız, 2 qız kiçik bərabərdir 44-dən, düzdürmü? X də bərabərdir 22. 22-ni aldım. Əla. Deməli, mənim ümumi dövrümün sayı 22 dəfə icra olunubdur. İndi mən buradan A-nın başlanğıc qiyməti 45 idi. 45-dən çıxıram 22-ni. Neçə olur? 23. B bərabərdir. B-nin başlanğıc qiyməti 1 idi. 1-in üstünə gəlirəm 22. Bilirsiniz, hardan aldım? Yəni 1-i 22-yə vurdum. 22 eləyən dövrlərin sayı. O da eləyir 23. Düzdürmü? İndi sənə deyir ki, A böyük, A kiçik bərabərdir B-dən. Yəni ki, mənə deyir ki, şərtin ödənilirmi? Şərtin ödənilirmi? Deyirəm ki, bəli. Və A bərabərdirmi B-yə? Deyirəm ki, yox. Yəni, söhbət ondan belə deyək də, üzr istəyirəm. Deyirəm ki, baxın, A kiçik bərabərdirmi B-dən? 23 kiçik bərabərdir 23-dən. Mən axı artıq buradan yox qoluna doğru getməliyəm. Düzdürmü? Mən A böyükdür B-də hə qolunu icra eləmişdim də. Ona görə yox qoluna getməyim üçün bunun inkar edir. Mən son olaraq nə aldım qiyməti? 23. Ona görə də bizim dəyərimiz 23 olacaqdır. Yəni, A deyir ki, mən də bərabərəm B-yə. Onsuz da A ilə B-nin qiymətləri eyni də, A da gedir 23-ü alır və 23 də çapa getmiş olur. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ümidvaram ki, faydalı olar sizin üçün.